Salam, hər vaxtınız xeyir olsun. Kanalımın dəyərli izləyiciləri, hər birinizi salamlayıram. Əvvəlcədən hər birinizə təşəkkür edirəm videolarımı izlədiyiniz üçün. Bu gün mən sizlər üçün minik pizza resepti paylaşıram. Videomu bəyənsəniz like edib paylaşmağı unutmayın. Pizzanın hamuru üçün bizə lazımdır 5 su bardağı un. İstifadə etdiyim stəkan ölçüsü 200 ml-dir. Onun üzərindən bir xörək qaşığı quru maya əlavə edirəm. Daha sonra bir xörək qaşığı şəkər tozu əlavə edirəm. Bir xörək qaşığının yarısından duz əlavə edirəm. 4 xörək qaşığı bitki yağı əlavə edirəm unun üzərinə. Unun üzərindən ilıq su əlavə edib xamır yoğururam. Hələ yapışmayacaq bir xamır yoğurdum. Yoğurduğum xamırı qoyuram yarım saat dinlənsin. Hamurumuz artıq acıyıb. Acıyan hamuru dəzgahın üzərinə alıram, kündələrə ayırıram. Kündənin birini oxlay vasitəsilə açıram. Yaydığım hamurun kənarlarına Holland pendiri düzürəm. Holland pendirini hamurun kənarlarına düzdükdən sonra hamurun kənarlarını yaxşıca bükürəm. Pizzaların hamısını eyni qayda ilə hazırlayıb soba listinə düzürəm. Pizzanın üzərinin sosu üçün 3 xörək qaşığı tomat götürmüşəm. Üzərindən 4 xörək qaşığı su əlavə edib yaxşıca qarışdırıb pizzanın üzərinə çəkirəm. Daha sonra pizzanın üzərinə Holland pendiri qoyuram.
Xırda doğradığım kalpasaları pendirin üzerinden əlavə edirəm. Kalpasanın üzerinden xırda doğradığım pomidorları əlavə edirəm. Pomidorların üzerinden xırda doğradığım yaşıl biberi əlavə edirəm. Siz istədiyiniz ərzaqlardan istifadə edə Daha sonra biberin üzerinden konservləşdirilmiş qarqalıdan əlavə edirəm. Son olaraq pizzanın üzərinə Holland pendiri əlavə edib qoyuram sobaya bişməsi üçün. Videomu bəyəndinizsə kanalımı like etməyi, kanalıma abunə olmağı unutmayın. Artıq pizzalarımız hazırdır. Yeni videolarda görüşmək ümidi ilə Allah'a emanet olun.